Mənə elə gəlir ki, ən gözəl aksesuarlardan biridir bandanalar. Həm bax yayda istidən saçlarımızı topluyuruq. Sonra qışda soyuqdan qulaqlarımızı hissedirik. Daha nə lazımdır ki? Onda Hər belə mövsümdə aktualdır. Vizual olaraq maraqlı görsən, xüsusən də bu gənclərin sevimli aksesuarıdır və daha çox belə hip-hop, rap sevərlər görmüş ama ifaçlar da özellikle bu bandanalarla dikkati cəlb edə bilirlər. Aziz dostlar, bandanalar dəbdədir. 2022-ci ilində də yay trendində bandanalar yer alıb. Gəlin görək, bizdə Azərbaycanda buna maraq nə dərəcədədir? Aksesuarın rəngi paltarın üst hissəsinə uyğun olmalıdır. Ən incə zərif aksesuar hesab edilən bandanalar bir çox yaşlı olan insanların, ən çox da gənclərin vazgeçilməz aksesuarıdır. Bandanaları ən çox gənclər sevərək istifadə edir. İllərdir dəyişməz model olan klasik bağlama üsulu həm çox asandır, həm də istənilən geyim tərzi ilə uyğunlaşır. Ümumiyyətlə, zövqlər müxtəlifdir. Amma daha çox fikir veririk ki, bizim öz yerli vətəndaşlarımız daha çox ağ və qara, neytral rənglərə üstünlük verirlər. Amma turistlər daha çox rəngli, sarı, yaşıl, qırmızı bu rənglərə üstünlük verirlər. Hər yaşda alıcılarımız var, 30-40, 50, amma daha çox gənclərimiz bandanalara üstünlük verirlər. Sistemin sözlərinə görə bu ilin trend rəngləri əsasən göy, mavi rənglər və əlvan çalarlardır. Bəs idman və klasik geyimdə bandanadan necə istifadə etmək lazımdır? Bandananı baş aksesuarı kimi yox, hətta onu ayrı cürdə istifadə eləmək olar ki, daha bir az zövqlü görsənmək üçün. Məsəl üçün, çantaya ata bilərsiniz, çantanın böyründə görsənə bilər, çox gözəl qola bağlamaq olar. Daha sonra cavanlar, məsəl üçün, yeni yetmə dövründən bir hadisə 20-21 yaşacan ayaqlarına da belə bandananı, cinsin ayaq diz hissəsinə də taxa bilərlər, çox gözəl görsənər. Bandana dəbi heç vaxt köhnəlmir. Hər kəsin sevərək istifadə etdiyi bu aksesuarı hər geyimi uyğunlaşdırıb istifadə etmək olar. İstər qış, istərsə də yay fəslində bağlama üsulları ilə fərqi görünə bilərsiniz. Ləman Fəttahova, Emin Tağıyev, Teləsəhər.